Baş sponsor Femina Xəzdəri Galeriyası. Xüsusi sponsor Toymaq Məhsulları. Sponsorlar Patron Tumları. Blissland Əyləncə Mərkəzi. Yoxulusunuz deyəsən ha, axşama doğru nə olub yatmamısınız? Bütün gün işləmi, toylar zaten ha. Baxın ha, sür instrumental. Siz de dəyişərəm. Şux olun. Düzdür, birazdan romantik musiqi olacaq. Çünkü bir xanım qonağım var. Çok maraqlıdır. Axşamınız xeyir olsun. Herkesi hoş gördüm. Pür rəngi çay. Bugün ləbləbi ilə çay içə bilərsiniz. Diyetanı artıq sonuna doğru ilerleyirəm. Görüm ne olacak. Siz de mənə baxın. Mənlə beraber elə pür rəngi çay. Ləbləbi. Və biz efirimizə start verək. Start verək ki, çok maraqlı bir axşam yaşaya. 4 maraqlı qonağım var. Biri bir ara yox idi, sonra qayıtdı. Onun haqqında birazdan danışacağım. İlk qonağımı dəvət edirəm. Aydın Sani gəlir. Belə, sən gördün tam tərahlı, hayhuyla, səskiyla. Mən sizə deyim ki, bu sülh ansamblı hara çatır belədir ya, yəni. Vallahi, yəni, bax. Mənim yanımda niyəsə özlərini verir, sakit aparırlar. Deyirəm, o da hayhara eləyin, hayhara. Hayhara deyəndən davul gətirir, indi irəli deyəndə hayhuyla. Şah ehtiram, şah davul, bax. Rastlaşdım burada, çox şad oldum, sevindim. Hoş gelmişsiniz. Çok sağ olun, hoş günümüzü gelin. Yaxşı bir ekskluziv var mı bugün bize hediye edin? Birinci bir başka mahnı oxuyaq, bütün əzizlərimiz için gelsin. İkinci ekskluziv mütləq. Onda elə ekskluziv mövzu. Oxu, kalan qonaqları dəvət edin. Gəl onu ikinciyə verin ekskluziv. Hı, yaxşı. Yaxşı. Onda git əyləş, onda git əyləş. Onda qonaqlarımı dəvət edeyim. Mən bunu önə çekmək istəyirəm, bu da qonaqları fikirləşir. Hə, bak, indi o həzin musiqi var idi, türk var idi, belə romantika. Çünki onu səsləndirsən, bəlkə o qız bura çıxdı. Aş Türkiyədən bura gələn, amma Bakılı deyə özümüzünküdür. Gedib orada xali gələr yaradır. Asel Nazim gəlir sizlər üçün. Haradan çıxartmışsan sən? Yancı məşk eləyəndə eşitmişdim, hə? Canım gözüm, xoş gəlmişsən. Xoş gördük. Sən görməyəmə çox sevindim. Sən heç kökəlmirsən, Allah sən öldürməsin. Mən ha istəyirəm sizə çatam, bunlar elə belə qalırlar. Deyəsən, mən bu xəyallardan öləcəm. Sən yemirsən, içmirsən. Mən sən gözəliyinlə valih olmuşam, bayaq. Mən, gəşə bir dənə muzika, lirika, bir dənə bir podiumlu eləsin burada mənim üçün. Musiqi ilə bundan artıq yeriyə bilməzdim mən. Bunlar bacarlar da bu işi, mən bacarım. Aydın deyəcək elə sən bizim şərqimizsən, bu arıqları boş ver. Aydın, elə xoşu gəldi ha. Buyur əyləş, növbədə olan qonağımı dəvət edin, maraqlı bir söhbət edəcəm burada. Hələn bunlar da mənim işim var, dayanın, dayanın, dayanın. Kimi çağıraq? 2 dənə oğlan var. Biri meyxanadır, biri ifaçıdır. İlk kimi çağırın? Meyxanaçı dedilər, çağır, ona görə meyxanaçını çağıram. Aydın Ləkbatanlı gəlir. Deyəcək indi meyxanaçı niyə bax belə pajara salmış? Sən deyəcək oranı yandırıb gəlmiş. Meyxanaçı tüstü ilə çıxmalı. Hoş gəlmişsən. Salam, hoş gəlmişsən. Bugün ekskluzivimiz var, gözünüz bizdə olsun. Çox maraqlı, nə qədər idi artıq efirlərə gəlmirdin? 5-6 il olar. 5-6 il olar, ekskluziv mənə. Bu qızda güc var da. Bu qızda güc var, yalandan özümü tərif edin. Deyəcəm sonra necə alındı ki, biz bunu zordan da olsa efirə dartdıq gətirdik. Buyur əyləş. Təşəkkür edirəm. Aydının yanında, baxın, bir dənə divana kreslulara baxın. Aydın, Aydın, Aysel, aları yığmışam yan yana. Amma birazdan ifaçı qonağımı çağıracağım. İndi yox, hazırlayın görüm nə mahnılar olacaq. Gələn kimi ona imkan vermir ya, otursun. Canlı ifalar başına hokka gətirir. Amma bugün 3 tane aynen bir yerdə. Görün mən neyirəm. Sponsorumuzdan, Haycan. Yığları da var. Haycan.
canım gözüm. Sponsorlarımıza hediyeler var size. Hadi keçen sefer ki gelmediniz. Hamınız gelen de aparır. Sen Allah bunu apararsın Türkiye. Türkiye apararsan ki onlar da bir ağızlarının dadı görsünler ki bizde nice məhsullar istehsal eləyirlər. Bir daha hoş gelmişsiniz. Seninle işlerim var ya kız. Yani getmiş zamanda xaliqeler yaratmışsın. Belki de biz de meyxanalı, musiqili yığıldık geldik Türkiye'de bilmiyorlar. İnşallah. Hə. Niye de olmasın? Niye de olmasın? Azerbaycan Türkiye geceleri geçiririk. Bəli, yani güzel meyxana gecesi geçiririk. Aydınlar. İnşallah. Aydınlar. Demek bir neçen defa çok büyük mükafat verme mərasimi olur. Aysel onun burada hala aparıcı ettiği dövrdə onun təşkilatçısı olubdu. Doğrudan da gurur verir ki, Azerbaycan Türk mükafat verməsini doğrudan da Azərbaycanda işin sözünün əsli mənası işin peşəkarlarını dəvət ediblər. Yəni bu adətən onlara paralı bu mükafatlar Türkiyədə falan edilir. Bizim ondan deyil yani bu mükafat vermələr ondan deyil. İlerleyen saniyələrdə səndən çoxlu informasiya alacağım. İşim aydın saniyədir. Niyə? Elə bax elə belə. Kim söhbət eləyirsiniz? Bu aydın təzə qayıdıbdı. Qorxutmuram onu. Aysel de Türkiyədə təzə qayıdıb onu da qorxutmuram. İndi o birisi gecikən hələ başına oyun gətirəcəm o heç. İlerleyen dəqiqələrdə artık onu təqdim edəcəm. Biz rahat olun. Sən mənim ki, sən köylünəsən deyə, yəni ürəyim istəyir belə elə. Bir də ki, qoç qoça doy gələ bilər başqasına. Onlar bizim üçün xırda balıqlardır. Sizin de eyni qazandasınız, hə? Hadi belə, yaxşı, yox, axşam düzən alırım. Evi qutarsın. Necə səndə yenilik var? Şükür. Nə maraqlı layihələr var? Yaxşıyam, layihəmiz də inşallah bir duet gözlənilir. İndi açıqlamıram dueti. Təbii ki. Yani o qalmaqalla aparıcıların olsaydı açıqlarım ama açıqlamıyorum. Hə, istəyirik. Aydın dostumdur. Çok maraqlı olacak mənə elə gəlir. Sən çok maraqlı meyxana ifaçısısan və mən ilk gündən demişəm və deyəcəm ki, meyxancılar mənim üçün qiraətçilərdir. Yəni qiraət ustalarına heç tarixada qalmadı. Çünki ama sən yaxşı tapmışdın o yadıla gəlir. Musiqili qiraətçi. Əhsən. Musiqili qiraətçilər. Çünki doğrudan da siz heç söz bazası sizdədir, qiraət zaten nədir? Nəyisə yazır, onu əzbərləyir, danışır və yaxud da araşdırır. Amma sizdə bunların hamısı bəda hətəndir. Bəli. Bax, indi mənə çox maraqlıdır. Bir üstə gəlib, bir niyə üç eləyə bilir ki? Ha, o bizim bir mahnının sözlərindəndir. Bir üstə gəlib, biri üç eləmişik, münasibətləri heç eləmişik. Ömrə vəfa yoxdur, ay bir vəfa, bir də görərsən köç eləmişik. Yəni bu qafiyə xatirinə deyilən sözdür. Ümumiyyətlə məhəbbətin tərəmin bilirsən də sən bir üstə gəl bir bərabərdir bir. Mənim üçün bir də bərabər deyil, sıfıra bərabərdir son zamanlar amma yox, sən deyirsən ki bərabərdir bir bərabərdir. Hə, yəni o məntiqlə ki iki aşığın bir olmağı, yəni orada artıq sən və mən söhbəti yoxdur, orada artıq biz varıq. Doğrudur. Amma bir üstə gəl bir üç düzdür, sosial şəbəkələrdə biraz üzdən baxan dostlarımız da oldu, yazdılar ki bir üstə gəl, bir niyə üç eləməlidir ki? Deməli, burada bir problem var ki, üç eləyir. Ben normalde kalkulyatora vursam, bu iki göstərəcək sənə, düzdür. Burada bir problem var. Çünki özün daha artık deyir ki, orada münasibətləri heç eləmiş. Yəni, yaxşı deyil vəziyyət. Bir üstə gəl, bir üç olanda vəziyyət yaxşı olmur. Bir dənə də yanaşma oldu ona ki, olmaz ki, məsəl üçün, iki bir-birini sevən gəncdir. Üçüncünü artık onların övladları kimi qələmə verirdilər. Yəni, mən elə qələmə verərdim. Biraz primitiv, yəni sadə yanaşmayla. Amma bir üstə gəl, bir üç eləyəndə, ümumiyyətlə, nəsə düz gedməyəndə, deməli, ortada nəsə vəziyyət yaxşı deyil. Yəni, o, mən elə yanaşmışam ona, yəni yaxşı deyilmiş. Ondan məsəl üçün fikirləşirəm ki, hünərəm var, bir üstə gəl, bir üç elə. Elə yanaşma olsa tam başqa olur artıq. Heç olmaz. Hədə, o hünər lazımdır. Hünər lazımdır onu içələmək. Sən bunu danışdırırsan. Biz yavaş-yavaş belə bir sənə tərdir. Həm də vaxt lazım. Yolundan pul belə yavaş-yavaş yaxınlaşır bir-birinə. Ümumiyyətlə, mənə çox maraqlıdır. Niyə bu uzun fasilə oldu, səbəb? Mən məsələn bir neçə dəfə doğrudan da bu sənətdən, bu camiyadan, bu səhnədən küsüb inciyib getmişəm. Hər küsməyimin də bir səbəb olub. Burada bir küskünlük, qırğınlıq mı var? Yox, küskünlük yox idi. Sadəcə, mən təxminən bir 20 ilə yaxın idi mən sənətliyəm. 98-99. Elə bir yorğunluq hiss elədim özümdə. Bir müddət istədim, çəkilim kənardan baxım, görüm meyxana aləmi, çətin aləmi. Yox, sən nədəcə küsümsən? Mən bunu 100% deyirəm. Balıqdır da, dərinliklərə gedə bilər. Ay, sağ ol, 100% deyirəm. Niyə? Çünki balıq yorulan deyil. Sevdiyi məsləhdən yorulan deyil. Onun qəlbində nəsə toxunurdu, amma ki sən gəl, tanı. Balıq o brizlərdəndir ki, o pis
heç kimin qəlbinə dəyməmək üçün özündə saxlayırıq. Yox, sadəcə yorulmuşdum. Tam vaxtındasan ha. Yox, biz sən bürclərlə geçsək, sən deyən dəqiqdir. Amma xərclərlə deyəcək dəqiqdir. Yox, o qədər də küskünlük yox idi, elə bir şey yox. Məsələn, küskünlük deməyəm, fiziki hansısa şəxsdən küskünlük ola bilər. Məsələn, zaman var idi ki, meyxanaya heç hörmət qoyulmurdu. Yəni, belə əli oturaq düz danışır da, dostlar. Vaxt var idi ki, meyxanaya dırnaq arası baxılardı. Meyxanaya son 15 ildə belə, yəni, televiziyadır, radiodur, meyxana ustalarına, qirayət, musiqi qirayətçilərə daha önəm verirlər. Yəni, bütün verilişlər meyxanaçıların üzərində çalışır qurmağa ki, reytingləri olsun. Çünki satsalan mövqeydə hər yerdə trenddəsin. İndir, əlinin dəqiqədə bir mahnım var. Əzimi dinləyəcəyi birinci blokun sonunda, amma sonradan bir mahnım var. Onun üçün mənim ekskluziv fikirlərim var, yəni maraqlı fikirlər söyləyəcəm. Aydın da ifasını zaten bilirik, sənətinə yaradıcılığına bələdik. Amma mən bilirəm ki, sadəcə elə yorğunluqdan getməmişsən da. O, bu şeylər ola bilərmi ki, meyxana istədiyin bu havada deyildi? Bilirsiniz, mənim təbiətim tamam başqa cürdür. Bizim dönəmdə biraz belə kobud yanaşdıq, biraz həyasızlıq lazım idi. O da məndə yox idi. Yani ona görə biraz çəkilmək lazım idi, kənardan baxmaq lazım idi. Elə çəkildim, çox da çəkilmədim. Elə 5-6 il bilməm siz üçün çoxdur, yoxsa azdır. 6 il, 5 il sənət üçün çoxdur. Amma, amma bir şey də var. Aha. Mən özüm 4 dəfə sənəndən getmişəm. Və ad da deyə bilərim. İndi düz öz verilişimdir, başqa verilişdə qonaq olsaydım deyə bilərdim. Amma indi öz verilişimdir. Yazıqdılar. İfaçılar var ki, 5 il, 6 il səhnədə gediblər. Qaydanda aydınlar, Aysel, sıfırdan başlayıblar. İfaçı var ki, səhnədən gedir, qaydışında eyni yerdən davam edir. Bax, sən, bu dostluq elədiyimizə görə demirəm. Mən 100% əminəm ki, qoyduğun, düzəltdiyin yerdən davam edəcəksən. Yəni, təzdən aydını yəni, Aydın Lökbətanlı kimi tanıtmağa ehtiyac yoxdur. Zaten hər kəs biləndə bilir. Məsələn, bloqu var artıq onun. Bizi yaradıcılıqda adın yazılan deyir ki, o oxumur ki, yəni elə bilir səhv salın. Deyirəm, o bizim üçün oxuyur da, qardaş, bizim üçün qayıtdı. İndi biraz biz bildik danışan, deyir, doğrudan. Deyirəm ki, hə, artıq yaradıcılığa yeni nəfəsdən, yeni mahnılardan, yeni aranjımanlardan, yeni sözlərdən. Yəni, çox maraqlı qayıdış var. Hər kəs sevindi. Yəni, deməyim odur ki, sən qayıtdın və bugünün qoyduğun yerin, biz sən elə bir gözləmişdi hamımız, qoyduğun yerin davam edəcəksin inşallah. İnşallah. Bayaq yaxşı qeyd edəcəkdir ki, insanlar var, gedir, hə, getdi də. Yəni, ictimai rəy olur ki, getdi də. Amma elə insanlar var ki, evdə televizor, ayda, heyif deyirik də biz bunu, düzdür. Var, var. Aydın meyxanada, bax, elə bir dostlarımızdan olub, elə sənətkarlarımızdan olub ki, çox tanınmayan meyxanası uşaqlar, dostlar da var ki, əladırlar, Allah haqqı, sözün əsr mənasında oyun çıxardır da bu uşaqlar. Sözlə, nə bilim, nə istəyirsən eləyir də bunlar, yəni sözlə oyun çıxardır, yəni sözün əsr mənasında. Aydın, məsəl üçün, Aydın mən çox xüsusiyyətlərini sayıram. Aydının sənəti özü üçün əladır, mənim üçün də əladır, xalq üçün də. Amma Aydının insanlığı, xarakteri sənətindən də üstündür mənə üçün. Yəni, o, biz düz deyə burada bəy tərif eləmirik, amma tanıdığıma görə rahat danışa bilirəm. Aydın gecəsi deyil mi? Aydınlar gecəsi. Yəni, tanıdığıma görə demirəm, sadəcə olaraq bilirəm ya, və inanıram ona ki, o qısa bir zamanda istəyir meyxana camiyəsində, istəyir. İndi bu dəqiqə onsuz da zaten hər bir meyxanasımız demək olar ki, bir-iki dənə mahnı tərəfində yoxlayır. Düzdür? Ola bilər ki, musiqili meydan olar orada, həm meyxan olar, həm musiqi olar. İki tərəfdən də kəm qalmamaq üçün o balansda doldurur, bu balansda Aydında həmişə uğurlu olub və olacaqdır. Yəni, İnşallah irəliyən dəqiqələ canlı istəyəcəm, nəsə maraqlı bir şey. İnşallah, amma indi, Aydın, əzizim, buyur səhnə sən. Əzizim mən. Yaxınlarda eşitdim ki, bilinən sən
yeni bir sayfa açırsan. Unudup ehdini peymanını bir yol bul, öz özünden mi kaçırsan. Sen hele zannelirdin ki o insanla çatacaksan mı murada. Beni bu arzularından, bu hayalından niye bes koydun arada. Sen hele zannelirdin ki o insanla çatacaksan mı murada. Beni bu arzularından, bu hayalından niye bes koydun arada. Bes değildin öderen sensin. Dedim ki bilmel olmaz azizim. İndi gördüm ki mendi yendi. Ölenle ölmey olmaz azizim. Bes değildin ölerem sensin. Dedim ki bilmel olmaz azizim. İndi gördüm ki mendi yendi. Ölenle ölmey olmaz azizim. Reklamlardan qayıtmağın tam vaxtı olduğu üçün gecikən qonağımı dəvət edəcəm. Sür, bir dənə onu dəvət edəyəm bura öz müziği. Tural Gəncəli, niyə gecik sənə bala? Necəsiniz, balam? Hoş gördük. Zülü sayın biraz gecikdik. Səbəbindir. Dərslərlə bağlı biraz. Şahımız oxuyurmuş sən demə. Heç mən bilmirdim ki bu konservatoriyan tələbəsidir. Amma qürur vericidir. Çünki illər boyu səhnədəsən. Mən sənə haradan buldum kəndim üçün. İlərləndə gələr söyləyəm. İndi cəzalısan. Ritmik bir gözəl mahnı. Ritmik bir mahnı. Sən de sənə bir. Uşaklar uşak
Sen buyur eyleş. Mahından sonra da çay da süzülür, içi özün tam vaktinde rahat hissedilir. Sizden hele ki biraz yüngül edeceğim. Ay sen danışıyorum. Gittin, seriala girdin, jurnal tertibeli redaktör oldun, maşallah olsun. İşler ardı ardına. Ne var ne yok. Türkiye'de, artık, indi ne olacak Bakı'da? Artık 2 ildir ki Türkiye'deyim. İndi kaydacağım inşallah ayın 20'sinde. Ama yine Azerbaycan ve Türkiye arası büyük layiheler var. Öncelikle onu deyim ki, bizim zəfərimizlə bağlı, Qarabağ zəfərimizlə bağlı Türklər bir film hazırlayır. Hı-hı. İnşallah o olacaq. Və bir komediya filmi var. Bununla bağlı inşallah qayıtdığımda, hardasa bir 15-20 gün sonra artıq çəkimlərə başlayacaq. Bəs o filmdə rol olacaqsan mı? O filmdə baş roldayam. Orhan Uslu Türkiyənin sevilən aktyorlarından biridir o da, onunla bərabər. Muzey müdürünü canlandıracağım ve o muzeyi soymağa çalışacaklar. Maraqlı bir komediya filmidir. İnşallah güzel bir oyuncu kadrosu da var. Yani Türkiye'nin sevilen aktörleriyle. Maraqlı bir proyektir. Demek ki maraqlı olmalıdır ve biz buradan bakıp sevinmeliyiz. Ben bildiğimini ben seni yaxşı tanıyorum, iller boyu tanıyorum. Bizim Aysel İngiliz dili müəlliməsidir. İşin gücün var, bala. Gör kim İngiliz dili müəlliməsi, yer dünyanı gəz, dərsdir. İyiyse bu aktrisalı, aktörlü, televizyonçulu. Mən həm tərcüməçi, həm ingilis dil müəlliməsi fəaliyyətim olub. Hardasa 6-7 il. Hərdən tələbələrim yazır, zəng edirlər özəl günlərdə ki, izləyirik səni falan. Xoş olur mənə, çox sevinirəm ki, mən heç vaxt unutmurlar. Neçə il pedagoji fəaliyyətin oldu? 6 il. Orta məktəbdə hər halda? Hazırlıq kurslarında olub və orta məktəbdə olub. Hazırlıq kurslarında mən özümdən böyüklərə dərs deyirdim, şirkətdə işləyənlərə falan. Yəni, müəllimliyi sevirdim, amma mən səhnə üçün yaranmışam. Mən səhnəni sevirəm. Ümumiyyətlə, sənətin hər sahəsini sevirəm. Maşallah. Məsələn, piyano çalıram. Biləm, fortepiano olur, dör gəlir, ingiliscəni danışırsınız, gəzirsiniz, mama, pişirirsiniz, çiftin. Instagramda sizi takip edirəm, ona göre görürüm. Uşağı da diyet oturmursan, əziyyət verirsən. Yavaş, niye, yavaş. Niye əziyyət verirsən bilmirəm. Çok topuşdu. Kişi ne kadar canlı olsa gider yaxşıdır. Ne kadar kişi qarınlı olsa elə bir balkonda da mənzil. Aydın qarını yoxdur. Bilirsən ne de deyir, mən yiyibişən oğlanam. Düzdür. Elə deyir. Örünüb direkt yerine bak Gəncəli. Turala və başa düşür ki, yeymişən olandı. Neçə saat dizənin bir universitetdə nə oxumusan? Deməli, bu mübarəqə var ki, hansı ki o zil notlardan ibarətdir. Təhvil verildi, imtihanı idi. Sonra neçə idi səhnədə sən? Valla, uşaq yaşlarımdan oxuyuram. Belə profesional səhnədə deyərdim ki, 10 il. Yaşı, sən bir cümlənin özünü tamaşaçıya təqdim edərdin, sən necə edərdin? Deyərdim ki, mənə dinləsin, sonra bilər, yəni, yox, sən özünü təqdim elə. Demirəm sən, özünü tanıt. Özünü təqdim. Çoğal Gəncəli. Şöv, yetərlidir. Səncə, mən niyə sənin ifanı bəyənirəm? Mən əslində, çox müğənnilər, çox aparıcılar, belə deyim, bəyəndikləri şeylər demirəm, amma nə Aydınla, biz Aysel Aydınla daha yaxın təmasda, daha yaxın dostluq deyək. Mən nəyi bəyənirəmsə onu deyirəm. İstəyir kimin Allah razı olsun bu sizə. Xoşuna gəlir, gəlsin. Siz həqiqətən də sənətə dəyər verən bir xanımsınız. Özünüzdə. Yəni, hətta mən sənə deyərdim ki, mən sənə fanatınam. Allah Allah, şərəf verirsiniz, valla. Yox, şərəf deyil. Doğrudan mən kişi timbrologiyasında bəzi səslər var ki, onlar mənə ruh sakitliyi verirlər. Vallahi yenə deyirəm, şərəf verir. Heç mən bilmirəm, sənin boyun puxunun bu qədərdir, bax. Aydından yapışmışam. Aydın da başqasına duet oxuyur, adını da demirəm. Allah xeyir versin. İndi özümə ki, duet tərəfi qabili atarım, hündür boyu. Sevə-sevə. Sevə-sevə hazıram hər zaman. De görüm, nə yenilik var? Yeni mahnıların varmı? Klip çəkdirəcəksən? Pandemiya dönəmi necə keçirdin? Bu yaxınlarda biz Hacı Nazım
dostumuzdur. Salamlayırıq burada. Salam Hacı, salam. Salam Hacı, mənim eləm də hazırdır. 6 ay keçmiş. 3 dəfə də qonaq gəlmiş. Hazırdır. Hacı Nazimlə bir mahnı hazır elədik, klipini də çəkdik. Bu gərək mahnısı. Nə qədər pul alır sən ona, mənim maraqlı. Düzün de Tural. Biraz efirdə yaş belə rəqəmlə göstər burada mənə rəqəmlə. Düşmür. Vallahi billahi ki pul almadı. Yəni and içməyə bir başqa olar, bir pulsuz iş görə. Sağ olsun. Neçə illər idi vallahi bu işin üzərində qalmışdıq. Hünərin var, mahnında məndən pul al. Sənin canı qalaram, mahnımı tez yaz. Amma doğrudan zarafat bir yana, o da zarafat edirəm. Dəyər verən o da sənətə, bəli. O bir çox layihələr var ki, nə yaxşı sizi kimi dostlar var. O layihələri təmənnasız dövlətimizin bəzi bayramlarında, bəzi ağır günlərində, yəni belə deyim də, kollektiv olaraq yığılan, məsələn, ifaçılar yığılır vətənpərvərlik haqqında kollektivin mahnı oxuyursa, Nazim sağ olsun, təmənnası studiyasıdır, səs yazmasıdır, onun çəkimidir. Yəni var bizim elə uşaqlar ki, məsəl üçün, o təmənnasız fədakarcasına əlində imkanı var deyə eləyir. O barədə də yaxşı mahnına pul verərəm, amma tez yazdıq, çarpa yazdıq. Aydın. Bəli. Yaxşı, bax bu falsifikatı götürdüm, getdim, 5-6 ildən sonra döndün. Neçə yenə hitlər yazmışsan? Kim eləyir aranjumanları? Biləm, Aydınla məsləhətləşirsən də, Akinin adaşınız, aranızda turniyə tutacaq biraz o heç. Amma mənim maraqlıdır, ilk yazdığın, səsləndirdiyin şey kimdən məsləhətdə, kimə qulaq asırsan, o fərəyi kimdən bölüşürsən? Ümumiyyətlə, sənətə qayıdışımın elə səbəbi Aydın oldu, sağ olsun Aydın. Allah səndən razı olsun, Salih. Amin. Allah səndən razı olsun. Amma müharibə dönəmində bir təklif elədi mənə ki, bir əskərdən məktub. Hə, bir az şovdan ki, çox uzaq idi. Dedim, bu ki, şov deyil, bu ki, vətənpərvər sahədir. Bura gəl. Biz də baş işləyirəm. Belə. Biz də baş işləyirəm. Elə oradan başladıq, ondan sonra bir... Sonra itirdi Aydını, vəssalam. 3-4 dənə duetimiz oldu, sonra 1-2 dənə tək mahnılar oxudum. Duetləri kimdən oldu? Elə Aydınla. Aranjmanı da buradan salamlayırıq, Rövşən Məhəmməd qardaşımızı. Çox gözəl aranjmansıdır. Sağ olsun, Rövşənlə də Roz xanım 18-20-nin dostuyuq. Adam doğrudan da bir iş gördüyü insanla dostluq eləyəndə artıq onun xarakterini bilir. Ona görə də o artıq da nədən aranjmançı dostlarımızın hamısını salmıram. Bir xüsusiyyət var, indi sənətçilərimiz də bilərlər. O deyir, onlar bunu belə eləyəm. Arkadaş, mən bunu belə yaşamışam da, mən bunu, bu mənə belə gəlib də, sən öz duzuğu qoy da ora, amma dəyişmə. Bax, Rövşən o dostlarımızdandır ki, ağızdan çıxan cümləni hərif-hərif düzdürürlər. İnşallah bir gün oturarıq. Allah qorusun, sən tanış edeyim, tanış edeyim, salamlayıram. Neçə ildir dostluq edirsiniz? Kanalların birində yarışma gedirdi o vaxtı. Bizimkilər qara-qartı yazdıq, yəni bir tərəfdə Kərim idi, bir tərəfdə Vüqar. Biz orada Vüqarın, Əbdülovun, salamlayırıq Vüqarda, ustadımız salamlayırıq. O da qoçdur. Hə, 10 dəstəsində idik. 4 nəfər elə ki, bir ustadın arxasında meyxana deyirdi, 4 nəfər, 5 nəfər deyilsin, hə? 5-5-ə başda da otururdu Kərim, Allah şəfasını versin. Allah şəfasını versin. Və Vüqar. Yəni, o vaxtdan neçə ildə aydın? Ondan da qabağa gedirsiniz. Hətta ondan da qabağa var idi. Amma sənət barəsində. 15-18 var mı? Rahat olar. Olaram. Olar, rahat olar. Elə bir məqam olunmu ki, sözün qarşısında aciz qalasın, amma belə də etiraf edin. Elə bir yerimi, elə bir insanmı, məsələn, tanınmış birisi olsa, onun qabağında həyəcanlanmaram. Amma sevdiyim birisini görsəm, onun yanında həyəcanlanam, heç konsert oxuya bilmərəm. Vardı insan faktoru. Aşk həyəcanı deyirlər ona. O aşk deyil, yox. O bizə nə, aşkda məşqdə mənə həyəcan yoxdur. Mənim üçün umurumda deyil, o mənə qulaqdır. Sadəcə sonra ki, o başlayacaq müzakirə eləmək, mən səhnədə elədiyimi. Onun həyəcanı bəri başda mənə zaxlöz deyilir də. Yəni o, müzakirənin həyəcanı, aşkın yox. Gördün abi? Yəni buyurun uşaqlar, görürüm sizə. Sözlə susturan olub. Mən aşkda qalmışdım. Sən bir gündən deyən? Balıq. Hədə, görsən. Ana, adın qarşısında nə qədər ki varam, ardını söyləməyəcəm. Yazıqcan, sən nəsin? Mən xərçəng durcuyum. Sən elə onlarda dala qalmışsın. Amma bir şey deyim, pələngiliyəm. Bax, sənin xoşbəxtliyin ondadır. Mənə o günü Marina ilə bizim montajorla İzo xanım zəngilir, deyir ki, Roz xanım, siz hələ bu büjdədən, bu elimlə gəl, filan büjdə, filan, dedim, mən palçı deyiləm, mən çəkim, mən də. İndi efirdə bildiklərimdən danışam, belə vangayam, palçıyam, mən.
Yani dedi, sen artık sen aydındı. Sen hele sen de aydındı. Sen de onlardan dalga geçiyorsun. Bir de pelenk sen klas edin. Pelenk, ben özümle pelenk olmayı daha çok severim. Deyin görüm söz sizi koyup mu haradası gel yolda? Elbette ki söz bir mefhum gibi bir varlık ki, hem kaldırır insanı hem salır. Yani bu düzdür, nizamı bizden asır onu. Ki danışanı bilərik, nə danışmaq lazımdır, sözü harada demək lazımdır, kimə, necə, əhli olmayana deməzsən. Ama söz qabağında aciz, məli gəl ki, elə bir insan yoxdur bu aramızdakı söz qabağında aciz qalmasın. Bu demək deyil ha, kimsə sənə bir söz deyib və sən, necə deyim, cavab vermək, bu o deyil, bu güçsüzlük, zəifçilikdir. O qədər gözəl söz deyib ki, razılaşmışsan, hə. Özbə sonradan bir dənə şoka düşürsən, 3 saniyəlik. Söz sən, hə, düz deyil. Hətti situasiya olur ki, cavabı vermirsən, hə və yaxud yoxsa deyilsin, axı, mən bunu deyə bilərdim. Niyə o anda? Yəni o anda o auradan. Reklamların tam vaxtıdır, çünki reklamların öz aurası var. Ahlusuz gecələr baş verdi neler, bilmez mi adım ezber olup dinlerde, ruhum nece sergerdan olup sönlerde. Yana pervane kimi, divane kimi, ben düştüm o çöllere koy o da düşsün. Yansın beni yandırdın tek o da düşsün. O gözleri kapkara, durmuş yüreğe yara. İnsafa gelip etsin, biçareye biçare. O gözleri kapkara, durmuş yüreğe yara. İnsafa gelip etsin, biçareye biçare. Satmamışam ben. Yollarda kalır gözler, vesletle olur gözler. Bir an bele baştan gömünü atmamışam ben. Yollarda kalır gözler, vesletle olur gözler. Bir an bele baştan gömünü atmamışam ben. O gözleri kapkara, durmuş yüreğe yara. İnsafa gelip etsin biçareye biçare. O gözleri kapkara, durmuş yüreğe yara. İnsafa gelip etsin biçareye biçare. Ben yine ekskluzifdim. Ben hoşum gəlir də. Sənin tembrindən hoşum gəlir. Bir ki, özümdə də arada olur. Mən efirdə əziz tamaşaçılar görəndə görürsünüz ki, bir kələmə ayla tanışıram. Özüm başa çıkmıyorum. Onda bilin ki, mənim kimi səsəbləşdirir. Səsəbləşən kimi kəkil deyirəm. Ama səlis, rahat danışanda bunun iki forması var. Ya çok rahatam, ya da çok yorğunam deyə çənəm açılmır. Sənin artikulyasiyan mükəmməldir. Yani doğru da mükemmeldi ha. Teşekkür ben sen yakın dövranda tanıyorum. Daha içten daha. Böyle evvelce mavi ekrandan bakıldım sana. Ama artikulyasyon mükemmel. Bu mahnının adı nedir? Bu mahnının adı benim için avaradır ama sizin için ne istiyorsun bugün koyak ona. Yenici reklamlara baktığında deyirəm mahnının adı nedir? Deyirəm mahnının adı diyor. Deyirəm ad koyma mərasim eləyəcəm bir de. Da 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 dam. Da da yatın. Sür. Sür elə de mir de. Mir o mir. Vay niye niye nada? Rahat olun. Yani demem odur ki. Elə niye illərim koyak da. 104'da barba bağırır ya da. Güzel dedi illərim. İllərim.
bu qoya illərim, əladır, illərim. Allah xeyir versin, adını böyüsün, pul gətirsin. Yəni, çox şey gətirsin. Çox sağ ol, təşəkkür edirəm. Aysin, ümumiyyətlə, mən bilirəm sənin ifaçılıq qabiliyyətində var. Hətta da-da-da-dam, irəliyən aylarda Aysin'i Türkiyədə star kimi görsəniz, ifaçı kimi görsəniz, şoka düşmüyor. Çox təkliflər var əslində. Sevilən söz yazarı, bəstəci Aşkın Tuna buradan da çox sevgilərimi göndərirəm Aşkın bəyə. Aşkın bəy təklif etdi. Hətta onun mahnılarını Ebru Gündəş, Gülbən Ərgən oxuyur Sibelcan. Dedi ki, mən sənə mahnı hədiyyə eləyirəm. Sonra Onur Akay, TRT-nin dövlət sənətçisi, Onura da çox sevgilərimi göndərirəm. Onlar da çox istəyirlər. Əslində məni türklər demiş, baya-baya həvəsləndiriblər. Düşünürəm. Sən də belə çaşıb da həvəslənərsən birdən. Düşünürəm. Yəni düşünürsən. Yox, mən düşünürəm ki, çox girmə. Buraya elə bir yerdir ki, sonra çıxmaq olmuyor. Çıxmaq da adam özünə ayıb bilirik. Dörd dəfə gedib gələn adam kimi deyirəm bunu. Mən amma yəni aparıcılığı və aktrisalığı sevirəm. Yəni, mənim sənətim əsasən budur. Bəli, bəli. Bir-iki mahnı oxumaq, düşünürəm, bu hobi olaraq ola bilər. Bir-iki dənə şeir, mahnı, sonra dalına, nə bilim, uşaqlar da girişələrə baxarız. Öz şeirimi oxuya bilərəm. Hə, buyur. Bəlkə qovuşanlar xatırlayacaq məni sənə. Bəlkə də ayrılanlar. Bəlkə sevənlərin andı, bəlkə də yalanlar. Bəlkə şirin arzular, bəlkə də boş xəyallar. Bilmirəm. Bircə onu bilirəm ki, onu da bilməyəcəksən məni. Düşünsən biraz inanarsan ki, tamamilə yox olmur əsl sevgilər. Əsla unudulmayacaqsan sən də, ən azı mənim qədər. Sən beni öldürdün, həm bəndəki səni böylə yolsun istəməzdim. Kaybettin hem hayat hem de beni. Sen beni öldürdün, hem bendeki seni. Sevgi var insana, qohum, qardaşa, sevgi də vardır ki, pula, daşqaşa. Qoy başımı dizlərimə sevgilim, mən səni sevmək nədir, sallan başa. Yelləsə eşqin güləyi, tellərin,
aleme ətrin yayacaq güllərin. Ömr eləsə yaxıracam biz qoşa, mən səni sevmək nədir sallan başa. Qoy başımı dizlərimə sevgim, mən səni sevmək nədir sallan başa. Sənə çox can dedim ey can, can olub neynəm sən? Sənə çox can dedim ey can, can olub neynəm sən? Demə canan özünə, canan olub neynəm sən? İnsanla insanlık edey, demesinler bize gol, insan olup neynem sen, neynem sen. Sevgilim seyre çıkan, burada gelin baharım. Sevgilim seyre çıkan, burada gelin baharım. Açsın kalbimizi en şirin arzularım, gün açır kalbimizi en şirin arzularım. Anadır arzular her zaman garaba, danışan dil dadağı tarkaman garaba, garaba can garaba bana yurdu. Anadır arzular her zaman garaba, danışan dil dadağı. Musiqini bundan da əla elə, bizlərə ay sevgilimi ifa elə, bizlərə ay sevgilimi ifa elə. Bizdə gərək maraqa tam vaxtıdır, bizdə gərək maraqa tam vaxtıdır. Ay sevgilim, can sevgilim, bilirsən ki səni sevirəm. Sağlam ikən xəstə etdi, indi mənə niyə gülürsən? Ay sevgilim, can sevgilim, bilirsən ki səni sevirəm. Sağlam ikən xəstə etdi, indi niyə mənə gülürsən? Kaş səni görməyədim, bu cürünə sevməyədim. Mən sənə söz deyəndə bal olub dinməyədim. Zamana vəfasız olarmı? Sevən sevdiyinə doyarmı? Zamana vəfasız olarmı? Sevən sevdiyinə doyarmı? Sən də danış bu meydanım
canımçı Əcəb gözəl baxdı bu öz canımçı Bir də əzizim oxu Roza xanımçı Vur qələmi varaqa tam vaxtıdır Vur qələmi varaqa tam vaxtıdır Mən sevdim ölərəm sənsin hə. Dedim ki bilmək olmaz əzizim Sevdiğin ölürüm sensiz Dedim ki bilmek olmaz azizim İndi gördün ki ben de yendim Ölenle ölmek olmaz azizim İki Yasin neyin edinsə də oğlanlar da yanmadı ha. Mən turalda nə görürəm? Göz, qaş, fit, forma, boy, tərpənəndi. Yəni bizim bəzi ifaçılar var, gözəl ifaçılar, amma kostümdə belə də oturur, danışmır. Elə deyil. Yəni hər türlü bunda pop star olmağa da, klassik star olmağa da hər bir şey var. Pakovkalı, konvertli, gözəl, bancıqdan bağlamaq lazımdır və bunu mavi ekranlara sunmaq lazım. Bax o sunuculuq var ha. Onu sunan adam yoxdur. Məsələn, Tural bəyəndiyi və oxuduğu mahnılar, mən ona heç bir icazə verməzdim onun oxumağına. Başa düşürsən mən nə demək istəyirəm? Çünki mənim özüm də, mən klassik musiqiləri sevirəm, klassik mahnıları sevirəm. Mənim yəni, albom deməyim, ona da mənim, belə deyim də, kriyadımda, repertuarımda bir 100-180-dən klassik mahnı var, hansı ki, heç kimə lazım deyil. İndi səhərsə biz, məşğələlər eləyirik, burada iclas olur, yığışırıq. Sürü instrumental deyirik, keşə klasik şapkalar hazırlamışıq. Dedim ki, sənin klasikin heç kimə lazım deyil, qardaş. 7 ilim mən cibimdən milyonlar tökdüm, Bakı vaxtı ilə saxlamaq üçün. O klasik heç kimə lazım deyil. Əgər bunu mən deyirəmsə, yəni görün onda dünya harasıdır. Yəni, mən istəməzdim, siz elə deyəsiniz. Yox, mən elə deyirəm, səbəbini deyim. Bax, mənim də addımım, yolum səhv idi. Sənin Şükürlər sizi düz başa düşmür. Yox, düz başa düşmür. Bax, mən sənə izah edəcəm. Siz başqa nöqtəyə nəzərdən danışırsınız. Mən sənə izah edəcəm. Sən də, mən də, biz yanlış yoldayıq. Sən indi yanlış yola girmişsən. Mən 21 il bundan qabaq yanlış yola girmişim. Bizim qabiliyyətimiz, tərbiyəmiz, musiqi istəyimiz, musiqi ruhumuz klasikadır. Bunu istəyən bizim üstümüzə bir 6 qat qara torpaq. Mənə çox maraqlı, hansı mahnını siz bəyənmişdiniz, onu dəndiyərdiniz, bayaqdan konuşmadım. 6 qat torpaq da qoysalar, yəni biz klasik insanlarıq. Bu daxilimizdə var, bu genimizdə var. Amma biz ilk olaraq, millətin bugünkü gündə qulaq astığı mahnının özümüzü, Yaxşı mənada. Sevdirib, sonra o insanlara bizim sevdiyimizi diktə eləməliyik. Məndə olub elə. Bizim səhvimiz o şeydir. Məndə olub elə. Mən sənə popülərə gətirəm mahnın adını. Ağlasın mahnım var. Ağlasın mahnısı Seymur Dumanin olub. Belə bir oxuyan olub. Yəni, bir kupleti oxuyub. Amma sonra mən mahnını oxuyanda o biri kupletləri özüm yazmışım. O mahnıdan sonra mən yəni gözlənilmək şəkildə o popüləri biraz tanınmaq, Bunlar hamısı gəldi, çıxdı, bunları yaşadım, Aha. bu mahnının söhbəti getdi. O mənə qayıtdı ki, sən öz oxuduğun mahnını pis deyirsən. Xeyr, mən mahnımı pis demirəm. Mən sadəcə olaraq, bu, mən biraz çox olur, bağışlasın. Buyur, buyur, buyur. O, çəkdiyimiz ki, əziyyət var, dərslər var, hansı ki, uşaq vaxtından bu məktəbə gedib gəlmişik, instituta gedib gəlmişik. Nə bilim, hər şeyin yaxşı olmağından ötürü çalışmışıq ki, İstəyir savadımız, istəyir oxumağımız, istəyir kulturamız yerində olsun, yaxşı olsun. Və çox çətin bir əsərlər mi deyim, muğamlar mı deyim, mahnılar mı deyim, hansı ki o bizim millətimizin köküdür, bizim soyumuzdur. Və biz o musiqinin üzərində, mən belə deyərdim, qurulmuşuq, yaradılmışıq mı deyim, nətər deyim, bilmirəm. Yəni, musiqimizi itirməyək. Hər hansı bir yeni çıxan sümüyə düşən, Nəsə bizi ağlatmasın, çünki bizim... Bax, sənin o mahnının adı nədir çox? Ağlasın mahnısı. Ağlasın. Sən ağlasın deyilirik. Ağlasın mahnı, bax, mən nə qədər mahnılar oxumuşam. O lazım deyil. Bax, mənim dostum Əli Kiram, salamlayıram onu. 5 mahnı yazır mənə hal-hazırda, birini yazır, 4-ü qalır. Qırmızı güllərdə atma tutma ritmindən olan mahnıdır. Mənim oxuyacağım, mənim təqdim edəcəyim bir əsər deyildi.
grip, burun tutkun, boğaz gəlib angina. Əli İkram deyir ki, sabah ad günümdür, onu space-in efirində oxumalısın, gəl gir oxu. Hər dəfə də bunu danışıram, heç Əli İkramın xətirinə də dəymir, çünki o bilir ki, mən onu necə ürəkdən deyirəm. Məni zordan, bax, belə qulağımdan aparıblar. Oxudublar, oxumamışam, ha, aydın. Danışmışam, söhbət eləmişam, qardaş, söhbət. Yəni, söhbət. 3-4 yerdə də nismukaniyə söhbət. Dedim ki, Raminə dedim, Cəmal, dedim, bunu sabah onun ad gündə oxuyaq, onun qatlayaq, gizlədək. Yəni, bu mahnı mənim adımın yanında hallanmasın. Onu da sağ olsun, YouTube-a qoyublar, bir gecəyə ilk mənim milyon yığan mahnım oldu. Onu da, yəni, demirəm kimlər də, kimlər və kimlər. O mahnıya görə mənə zəng eləyib, saat yarım təşəkkül bildiriblər. 7 il Bakı vaxtı ilə də canım, kateter, əməliyyat xanadan çıxmışam, kateter bağırsağımdan ayağıma skoçdan bağlanıb, qardaş. Elə çıxmışam, səhniyə bax belə, iynə vurubla dikəlmişəm. 7 il Bakı vaxtı ilə üçün mənim komandam izo başda olmaqdan biz can vermişik, ya can. Ona mənə bir adam vəzifədə olan, qeyri vəzifədə olan zəng edib demədi ki, ölənlərə rəhmət, nə yaxşı ki sən məsəl üçün də onda problem falan, nədədir, burada mən deyəcəm, bir sual var. Falan bir şey haqqında veriliş elədin, məsəl üçün. Amma bunun üçün mənə daha belə, Çin ilə duetimiz var, yarı Rus, yazır Azərbaycan, belə də belə mahnıdır. Onun üçün mənə elə insan, elə aristokrat, Rusdur, deyəm ki, onlara hamısı belə də, yəni ara aristokrat, insan ziyalıdır. Hə, indi deyərdim reklamların tam vaxtında, amma reklamlar deyil, aydın, sən mahnından reklamlar çıxacaq. O gün senin günündü sevgilim, senin doğum günündü sevgilim. Seni seven yüreğiyle gelmişim, hemin yüreği senindi sevgilim. Seninle bir ömür kalmak isterim, yanında her zaman olmak isterim. Sen Allah'ın lütfü sevmene, seninle bir nefes almak isterim. Mende yaratmasan ele eminlik, balın şirinliği sözlerindedir. İnsan özne çeken derinlik, denizlerde değil gözlerindedir. İnsan özne çeken derinlik, denizlerde değil gözlerindedir. O gözlerin olumlu kurbanı, alıp beni soğuttu çöllere. O sözlerin olumlu heyranı, ecel düşüp bu sevgi dillere. O gözlerin olumlu kurbanı, alıp beni salıptı çöllere. O sözlerin olumlu heyranı, ecel düşüp bu sevgi dillere. Çeken derinlik,
izlerde değil, gözlerinde değil. İnsan özüne çeken derinliği, denizlerde değil, gözlerinde değil. O gözlerin olumlu kurbanı, alıp beni savurdu çöllere. O sözlerin olumlu heyranı, ecel düşür bu sevgi dillere. O gözlerin olumlu kurbanı, alıp beni salırdı çöllere. O sözlerin olumlu heyranı, ecel düşür bu sevgi dillere. Artık sona doğru geldik dostlar. Finalde sen mahnını tamamlayacaksın. Sen de hoşladığın mahnı. O günü dünyadan uzak okudun mu sen? O gün dünyada hamdan kabah sen okudun mu dünyadan uzak? Ben doğrudan bayıldım. Aslında o mahnını indi çoklar. Ben ona göre bakıp serdim bir sənətdən, yaradıcılıktan, sözden, qirayətdən, düzgün muğam ifalarından, sənəti sevməkdən. Sen bilirsin o mahnının neçə yaşı var? Dünyadan uzak bak, Türk dilində mahnı bir dəqiqə populyar.
26. Müslüm Gürses onu 26 il bundan öncə oxuyub. Və o mahnı popüler olmayıbdı. Belə böyük auditoriya üçün popüler olmayıb. Sənət adamları üçün, yaxşı klasik tür mahnılarını bilənlər üçün popüler olub. Mən o mahnını bir 20 ildə oxuyub. Səhniyə gələndə mən onu oxuyub. Odu, Anılardı, Aşka Kıyamətdi, sonra Müəzzə Abacın digər mahnılarıdır. Amma o popüler hava oldu. 3 dənə səsi olmayan bir yerdə oxudu, hamı dillərə əzbər. Sakilər. Onların kısaltı var. Yəni, düzünü deyirəm, qardaş. Amma görürsən, deməli, mütləq deyil ki, onu Müslüm elə güzəl də oxuyub. Yəni, sən gəlz biləcəksən mahnı tarixçəsini. Sənin də İfanda çox adamlar oxuyub. Sən İfanda elə bilir, belə bir mənim rəyim oxuyan kimi oxumusan da. Nə yaxşı, nə xoş mənə. O mahnı, yəni düzünü deyim, o mahnından sən mənə fəth elədin. Allah razı olsun, sevindim. Mən proqrama gəlində də söylədim ki, o mahnını oxuyurum açıq. Vallahi heç bilmirdim o mahnını. Zafir istəyə qoymurlar. Mən heç bilmirdim o mahnını deyəcəksiniz. Allah təşəkkür edirəm hər birinizə gəldiyin üçün. Aysel, irəliyən həftələr zaten gedinə kimi bir dəfə də görüşək, mütləq ki. Aydınlar, nə yaxşı ki, sən onu qaytardın. Allah səndən razı olsun. Aydınlardan Allah razı olsun ki, bir yerdədir, sən onu qaytardın və mən ən mükəmməl duetinizi burada gözləyirəm. İnşallah. Eksklüziv bizdə olsun. Olsun. Tural, Kamil adlı Tural. Belə deyim də, mən Kamil deyəsəm, niyə Kamil deyəm? Amma gələn sivər 3 nəfər istəyirəm, gerisini də deyəcəm, sən yaşlıdır, biri qızdır, biri də oğlandır. Mən istəyirəm, burada bax, çox maraqlı bir canlı konsert proqramı kimi. Danışmağa imkan verməyəcəksin. Hə, Tural oyunu çıxardarım, maşallah. İki nəfərdə bilmirəm kimdə, amma belə gördüm mən. Hə, olacaq. Allah razı olsun. Hətta bəlkə sən heç, aydın səni dəvət elədim, hazırlayarsan bir 8 kuplet, fikirləşərsən mahnılar və daha hətən bunları demirsən, halqa baxçıdan. Və daha hətən deyirsən, sən bunu, sən bunu, sən bunu. İşte 4 nəfər qonaq. Sən üçün üzərlə mahnılar deyəcəm, elə ki, heç asla oxuya bilməsinlər. Orada bir ring eləyim burada. Ring, gözəl. İnşallah. İnşallah. Təşəkkür edirəm. Biz isə Tural Gəncəlinin mahnısından sizinlə sağollaşırıq. Görüşmək ümidi ilə sizi çox sevirəm. Sensiz üzerim, seni yazdım.
xoşbəxtliyi ayaqlayaraq göylərdə axtardım səadətimi gərək o dağlarımı sənsiz gəzəydim gərək o gülləri sənsiz üzəydim gərək o gülləri tənhalığımı gümüş saçlarına sənsiz düzəydim sensiz gezeydim gerek o günleri sensiz üzeydim seni azdaydım her adım başım hayalım aydı görüm sırdaşım gerek o dağları sensiz gezeydim gerek o günleri sensiz üzeydim Saçıma, makyajıma görə isə hər zaman olduğu kimi Cəlaliyyə Nəzər Bütüyə təşəkkür bildirirəm.